Nə danışırsan, sən? Düzünü deyirəm də. Yoluma da çıxma. Ahirə də bir quş. Necə olur bu? Biz hamımız anarı gördüyümüz bir vaxtda bütün bu hadisələr baş verir. Gözün başın qaynayır desən. Gəl nə qədər tezdir bu qızı işdən çıxardaq. Bax, sonra zibili çıxacaq. Əsas məsələ odur ki, yaxşı işçidir. Hər şeyi bilirəm. Toyunuzu görə bilmədim. Amma istəyirəm ki, heç olmasa zaksınızı görüm. Gedərik, gedərik, mütləq gedərik. Bilirsən nə var? Razılaş gedək. İndi bir kəlmə söz idi də, dedi də, nə olar ki? Sizin burada nə işiniz var? Fəridə boşanma ərizəsini yazdım. Aparıb verərsən qardaşına. Sən niyə mən Arzunun adını çəkən kimi qısqanır onu? Xəyanət. 30 oktyabr saat 22-də Xəzərdə.